General Polad Həşimovun həlak olması səbəbi araşdırılacaq. Ali Baş Komandan bu məsələni elə belə qoymayacaq. Bu sözləri sabiq korpus komandiri General Leytenant Yaşar Aydəmirov müsahibəsində bildirib. Yaşar Aydəmirov generalın həlak olması ətrafında gedən bəzi müzakirələrə toxunub. O bildirib ki, erməni ordusu General Polad Həşimovun hərəkət trayektoriyasını izləyə bilməzdi. Ermənilərdə belə dəqiq silahlar yoxdur, kənardan onlara yardım edilib. General daim qərargahda oturmur, o daima hərəkətdə olur. Bununla yanaşı Yaşar Aydəmirov deyib ki, Polad Həşimovun harda zərbəyə tuş gəlməsi hələ rəsmi açıqlamayıb. Mən bilirəm harda olub, amma Müdafiə Nazirliyi rəsmi açıqlama verməyib. Olmazdı generalın qabaqda olması, generalın ön xəttdə olması düzgün deyildi, bu təxribat idi. Siz necə yanaşırsınız? General bu təxribat idi, yoxsa general ilə öncə ön xəttdə olmalıdır, əskərinin qarşısında olmalıdır, təkcə komanda verməlidir. Kim deyir ki, o harda olub? Müdafiə Nazirliyi rəsmi açıqlamayıb. Mən bilirəm o harda olub. İkinci, mən dedim axı, bu münaqişə ümumiyyətlə öncədən... Generalın sözlərinə görə Tovuzda baş verən təxribat əvvəlcədən hazırlanmışdı. Bu Ermənistanın işi deyildi, başqa iri dövlətlərin işidir. Polad Həşimov unikal zabit idi deyən Yaşar Aydəmirov vurğulayıb ki, Azərbaycan ordusunda belə generallar çoxdur. Qeyd edək ki, general-mayor Polad Həşimov iyulun 13-dən 14-dünə keçən gecə səhər saatlarında Tovuz rayonu istiqamətində döyüş zamanı qəhrəmancasına şəhid olub.